Azərbaycanda qum çınqıl hasilatı sahəsində qanunsuz fəaliyyət göstərən sahibkarlıq subyektləri var. Bununla bağlı karxanaların bağlanması tikinti sektorunda qiymət artımına səbəb olub. Kafe qurumların ekoloji təhlükəsizlik və ətraf mühitin mühafizəsi istiqamətində həyata keçirdiyi təmizləyici tədbirlər əlbəttə ki, bu başa düşünülərdir. Eyni zamanda bu sektorla bağlı olan və yerli xammalar, əsaslanan tikinti materiallarının istehsalı, eləcə də işğaldan azad edilmiş ərazilərdə tikinti sektorunda olan potensial canlanmanı nəzərə alaraq artan tələb və məhdudlaşdırıcı tədbirlər fonunda qiymət yüksəlir. Hesab edirik ki, bu sahədə aparılan islahatlar və təmizləyici tədbirlərin xarakteri və əhatə dairəsi qısa müddətli, orta müddətli və uzun müddətli müəyyən edilməli, biznes strukturlarına alternativ imkanlar təklif edilməli və bu barədə maliyyələndirici və izah edici tədbirlərin intensivliyi artırılmalıdır. Problemlər hal-hazırda demək olar Azərbaycanda fəaliyyət göstərən əksər karyerlərin fəaliyyətinin dayandırılması ilə bağlıdır. Fəaliyyətin dayandırılmağında da səbəb kimi Dövlət Miraxama Agentliyi yer təkindən düzgün istifadənin olmamağını bildirirlər. Mən həm asosiasiya rəhbəri olaraq, həm vətəndaş olaraq bununla razıyam. Amma kim ki həmin o yer təkindən düzgün istifadə edəmir, olan fəaliyyətinə icazə verməsin. Amma bu sahədə fəaliyyət göstərən bəzi sahibkarlar var ki, bunlar neçə illərdir, 5 ildə, 10 ildə adamlar bu çay yatağını alıblar. 5-10 il ərzində müəyyən bir infrastruktur qurublar, kreditləri alıblar və müəyyən bu fəaliyyətə başlamaq istədikləri dövrdə, yəni şəffaflaşma dövründə birdən-birə fəaliyyətlərin, ümumi olaraq fəaliyyətlərin dayandırılması, yəni bu çox ciddi sıxıntılar yaradır. İkinci problem, yəni bu sahənin fəaliyyətinin dayandırılmağı ilə bağlı işçilərlə, sahibkarlar arasında olan problemdir. Qum çınqıl istehsalçılarının iştirakı ilə keçirilən biznes forumda bildirildi ki, mövcud problemləri aradan qaldırmaq üçün vəziyyət öyrənilməli, qum çınqıl ehtiyatlarından səmərəli istifadə olunması üçün dövlət özəl sektorun əməkdaşlığı gücləndirilməlidir. Həmçinin bildirildi ki, qeyri-legal fəaliyyət göstərən müəssisələrlə bağlı tədbirlərin görülməsi davam etdiriləcək. Bu sahədə fəaliyyət göstərən sahibkarların əksəriyyətinin karxanalarının bağlanılması, müəyyən dərəcədə Ekoloji və Təbii Sərvətlər Nazirliyi tərəfindən təyin edilmiş normativ qaydaları bəziləri tərəfindən pozulması, bəziləri tərəfindən isə haqlı dərəcədə israrlı olaraq bağlanılması bu sahələrdə digər kölgə iqtisadiyyatında olması qiymət artımına səbəb olur və bildirmək istəyirəm ki, sahibkarlar tərəfindən yaxşı maddi texniki bazası olmuş, heç bir normativ qaydalar da pozuntuları aşkar edilməyən sahibkarlar da öz şikayətlərini karxanaların bağlanması üzrə bildirmişdir. Və bu məsələlərin də həll edilməsində bir daha söyləyirəm ki, açıq şəkildə ictimai müzakirə təşkil edilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Dövlət Mineral Xammal Ehtiyatlarından İstifadə Agentliyinin İdarə Heyətinin sədri Samir Qurbanov isə bildirdi ki, qum, çınqıl və daş istehsalı sahəsində görülən tədbirlər şəffaflığın təmin edilməsinə və müəssisələrin fəaliyyətinin qanunvericiliyə uyğun təşkilinə hesablanıb.